Bəhramtəpə Biləsuvar avtomobil yolunda 4 nəfərin ölümü ilə nəticələnən qəza baş verib, yük və minik avtomobilləri toqquşub. İlkin məlumata görə minik avtomobilinin sürücüsü Hüseynov Pərviz Allahşükürovlu həyatını itirib, 3 nəfər sərnişinin də öldüyü bildirilir. Qeyd edək ki, qəza toy karvanında qeydə alınıb, hadisə yerinə Fövqəladə Hallar Nazirliyi və polis əməkdaşları cəlb olunub. Faktla bağlı araşdırma aparılır.